Bu gün Dövlət İmtahan Mərkəzi tərəfindən 2-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanları keçirilib. Respublikanın 22 şəhər və rayonunda təşkil olunan imtahanlarda 16757 abituriyent iştirak edib. İmtahanlar saat 10:00-da başlayıb və imtahanların başlanmasına 15 dəqiqə qalmış buraxılış rejimi başa çatıb. İmtahanlarda 13 nəfər fiziki məhdudiyyətli abituriyent də iştirak edib. Bu abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında xüsusi zallar ayrılıb. Gözlərdən ələllər üçün fərdi nəzarətçilər təyin edilib. İmtahan binasına daxil olan iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılıbdı. Bilirsiniz ki, 37 dərəcə və yuxarı olduqda iştirakçılar imtahana buraxılmır. Ancaq bu imtahanda ilkin məlumatlara əsasən bütün iştirakçıların bədən hərarəti normaya uyğun olubdu. Çox təəssüf ki, biz dəfələrlə xəbərdarlıq etdiyimizə baxmayaraq 6 nəfərdə mobil telefon aşkarlanıbdı və onlar imtahandan xarici olunublar. İmtahanda istifadə olunmuş qapalı və kodlaşdırıla bilən açıq tipli tapşırıqların doğru cavab etalonları Dövlət İmtahan Mərkəzinin saytında yerləşdirilibdi. Sabahdan etibarən imtahan protokolları və materialların emalına başlanılacaq. İmtahanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması vaxt tələb etdiyi üçün nəticələrin yaxın 2 həftə ərzində elan olunması nəzərdə tutulur. Növbəti qəbul imtahanlarında iştirak edəcək abituriyentlərin nəzərinə çatdırırıq ki, onlar öz sənədləri ilə diqqətli olsunlar. Şəxsiyyət vəsiqəsinin əsli, buraxılış vərəqi və sağlamlıq haqqında bəyanname bunları imtahana gətirməlidirlər. Qeydədəki ölkənin imtahan keçirilən şəhər və rayonlarında ümummilikdə 75 imtahan binası, 1266 imtahan zalı ayrılıb. İmtahanların idarə olunmasına 75 ümumi imtahan rəhbəri, 249 imtahan rəhbəri, 1647 nəzarətçi müəllim, 157 buraxılış işi məkdaşı və 75 bina nümayəndəsi ayrılıb.